Deməli qardaşlar, bax gördüyünüz bu şəxs nə qazidir, nə də bir şey. Nə özünü apara bilir. Metroda içir düşür metroya, formanın adına baba ləkə gətirir. Bir dəqiqə kəs görmə kimsən. Baba indi qulaq as. Sən paylaşmısan qazini öz kartınla. Niyə paylaşmısan? Ha, özü deyib ona görə. Nə özü deyib? Anası zəng gəlir şikayət edir Ventil Ambaranskiyə. İnanmırsan bax gör buradan. Yığ Elçini. Yığsın da. Elçini yığ. Elçin bax buradaydı. Elçin sən göstərir. Sən Elçinin telefonundan girib niyə statusundan şey eləmsən? Bayraqları da çıxarsın. Yığ Elçini. Elçini yığsın. Elçini yığ. Mikrofona koy. Anta. Azərbaycan bayrağını çıxar. Çıxardacaq gözlə. Yox, çıxarmayacaq. Çıxardacaq. Bu mənim. Sən onun layiq deyilsən. Çıxardacaq. Şey, özünü apara bilməyən, o formaya daşıya bilməyən. Yığdığın için. Yetini Bəli, bəli. Səbirli olun, gəlin. Elçin qardaş, salam eləyəcək. Buradan da, gəl qırağa da, zamanı baxır. Elçin qardaş, bu Umut yanımızda deyil, Umut'u götürmüşük. Umut deyir ki, Elçin Lambaranskinin özü bilir, mən o qazinin kartını o mənə demişdi ki, paylaş. Allah tənə edir, mən elə söz dememişim. Bir dəqiqə gözlə, Elçin, yadında da şey, adınızda talihi var ha. Sən mənə dedin ki, nömrə yazırsan telefonuma, mən uşaq da öləmək başına dönüm. Sən mənə çıxanda dedin ki, eşdirsən? Bəli. Mən sənin story-mda şey paylaşmışam. Mən də qarasıydım və sənə də qayıtdım, dedim ki, qardaş, mən sana o icazəni verməmişəm, mən sahi heç kimə. Yadına şey o cümlələr. Sən dedin, ne şəxsə at ha? Nədər? Sən dedin, ne şəxsi atı? Sən bunu öz səhifəndə paylaşmışsan. Bax, bu qazini öz səhifəndə paylaşmışsan. Hamısı paylaşır. Qazinin anasına da... Sənin kartın deyib o, Ağayev Umut. Allah niyə öz kartı paylaşırsan şəhidin? Onun kartı yox idi, ona görə. Yaxşı, qazinin anası Ruhi müəllimə zəng eləyir ki, onun pulu verilməyib. Niyə? Bak, 50 manat özüm çıxardı vermişəm. 50 manat çıxardı vermişəm. Bəli, bəli, eşidirəm, etin. Qazinin anası bana da zəng eləyib ki, qardaş, bu bizim başımıza oynar.